Xarici İşlər Naziri Ceyhun Bayramov Moskvaya səfər edəcək. Azərbaycan və Rusiya Xarici İşlər Nazirləri ölkələr arası və regional məsələləri müzakirə edəcəklər. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova bugün keçirdiyi briefingdə bildirib. Görüşdə ölkələr arasındakı münasibətlər, regional və beynəlxalq gündəmdə duran məsələlər müzakirə olunacaq. Mariya Zaxarova Lavrovun dəvəti ilə Moskvaya rəsmi səfər edəcək. Ceyhun Bayramovun Nazirlər Kabinetində və Federal Məclisdə görüşlərinin planlaşdırıldığını da vurğulayıb.